Lerik rayonu son 44 günlük müharibə ərəfəsində vətənpərvərlik gücünü bütün dünyaya göstərdi. 27 sentyabr Lerik rayonunda səfərbərlik üzrə dövlət xidmətinin qarşısına toplaşanların, könüllü vətən müharibəsinə yollanmaq istəyənlərin haqqında nəinki Azərbaycan mediası, hətta Türkiyə mediasında da geniş nümayiş etdirildi. Lerik rayonunun digər kəndləri ilə yanaşı Şinaban kəndindən də yaşlı, gənc bilmədən döyüşə qatılan qəhrəmanlarımız oldu. Həmin qəhrəmanlardan biri də kapitan Zəki Hacıyev idi. Zəki Hacıyev döyüşün ilk günlərindən vətən müharibəsinə qatılmış hər bir rayonumuzun azad edilməsində müstəsna xidmətləri olmuşdur. Qeyd edək ki, Zəki Hacıyev bugün hərbi xidmətdən artıq tərxis olunaraq doğma ocağına, sevdiklərinin yanına döndü. Onu qarşılamaq üçün yollara axışan Şinaban kənd sakinləri qəhrəmanımızı təbrik edir, ürəkdən qucaqlayır və doğma ocağına xoş gəldin deyirlər. Hətta 1-ci Qarabağ müharibəsində vətən uğrunda ayağını itirmiş hərbi əlil sahib Talıbov da qəhrəmanımızı qarşılamaq üçün yola çıxmışdı. Lerik rayonu həm 1-ci, həm də 2-ci, yəni vətən müharibəsində vətənə olan məhəbbətini əyani şəkildə nümayiş etdirdi. Bəli, biz birlikdə güclüyük. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycanın Ali Baş Komandanı İlcan Məmiyev, Ümid TV Lerik.